Son 5 ildə Azərbaycanın su ehtiyatları 20%-dən çox azalıb. Artan quraqlıq, iqlim dəyişikliyi, eyni zamanda qonşu ölkələrdə su resurslarının azalması ölkənin suvarma sistemində və su istehlakında müəyyən çətinliklər yaradıb. Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Rafiq Verdiyev bildirib ki, çətinliklərin aradan qaldırılması üçün ilk növbədə çoxillik su fazlası yaradılmalıdır. Hazırki vəziyyətə gəldikdə rəis müavini ötən illə müqayisədə su resurslarında artım olduğunu qeyd edib. Onun sözlərinə görə işğaldan azad edilən ərazilərdə olan çaylar, göllər, yeraltı sular ölkədə su ehtiyatlarının paylanılmasına, ekoloji tarazlığın bərpa edilməsinə, suya olan tələbatın ödənilməsinə müsbət təsir göstərəcək. İşğaldan azad olmuş ərazilərimizdə, eyni zamanda oradan su obyektlərimiz də işğaldan azad olduğuna görə bildiyiniz kimi o ərazidə 2 milyarda qədər su resurslarımız var idi. Biz o sudan istifadə edə bilmirdik. Həmin o Qarabağın müxtəlif bölgələrində suvarmada, digər sahələrdə o çaylardan istifadə etmək mümkün deyildi. Qonşu dövlət buna imkan vermirdi. Yay dövründə bizə suyu vermirdilər, çaylardan su gəlmirdi. Qışda isə hətta lazım olmayanda onlar müəyyən daşqınlar da yaradırdılar. Hə, təzyiq kimi istifadə edirdilər. Ancaq biz əlbəttə ki, o sulardan daha səmərəli istifadə edilməz sahəsində müxtəlif qurumlar tərəfindən işlər həyata keçirilir ki, biz su qıtlığı illərində həmin o suların da hesabına, digər sularımızdan səmərəli istifadə hesabına gələcəkdə ciddi problemlərlə üzləşməyək.